Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda Azərbaycan-Özbəkistan elmi əlaqələrinə dair sessiya keçirilib. Prezident İlham Əliyevin Özbəkistanda səfəri və elmi əlaqələrin inkişaf etdirilməsinin yeni mərhələsi adlı sessiyada iki ölkə arasında əlaqələrin inkişafı barədə danışılıb. Bildirilib ki, Prezident İlham Əliyevin ötən ay Özbəkistana dövlət səfəri ölkələr arasındakı əlaqələri yeni tarixi mərhələyə yüksəltdi. Özbəkistanın Azərbaycandakı səfəri Bahrom Aşrafxanov səfər zamanı onay imzalanan sənədlərin xüsusi əhmiyyət daşıdığını deyib.